razı beyan dediği kimi, eğer sülh müqaviləsi imzalanırsa, avtomatik olarak Rusya sülh məramlılarının artık bölgeden çıkması meselesi gündeme gelecek. Elbette ki bunu Rusya da istemir. İndi Paşinyan da yani o kararı elan etmeyle bir daha subut elədi ki, o da sülh müqaviləsində maraqlı deyil. Baxmayaraq ki, bu sülh müqaviləsi haqqında artıq bir ilə yaxındır. Yəni, ötən ilin dekabrında olmalıydı. İndi 2023-cü ilin artıq dekabrı yaxınlaşır. Hələ də ortada bir şey yoxdur. Həm də zaman zaman bu bir daha subut eləyir ki, bu qeyri-ciddi siyasətçidir. Qeyri-ciddi öz davranışları ilə, addımları ilə. Necə ki, 2020-ci ildə imzalanmış sənədi bugünə qədər də yerine yetirmir. Onun xeyli bəndləri yerine yetirilmir. Və biz bugün də onu görürük ki, Paşinyanın məqsədi elə o bəzi qüvvələrin məqsədi ilə üst üstə düşür. İndi bir toqquşma çatışmır. Toqquşma da olandan sonra Razı bəy dediyi kimi ölüm itim olacaq, itkilər olacaq. Erməni əskəri öləcək özləri bilərlər, amma bizdən də yəni bu müharibədir. Müharibə deyəndə de, silahlı toqquşma. Müharibə deyəndə de, yenə də deyirəm ki, lokal toqquşma. Lokal toqquşma və o ağır silahlar ki, hansılar ki alınıb, onlar elə belə oyuncaq silahlar deyil, onlar ciddi silahlardır və onların dağıntıları, o cümlədən onların verə biləcəyi itkiləri biz təxmin edirik. Ona görə biz maksimum çalışırıq. Burada söhbət şəxsi heyətin qorunması, həyatının qorunmasından gedir. Yoxsa günü bugün, yəni biz ora elə belə spontan deyək də girib orada təmizləmə işini həyata keçirə bilərik. Amma eyni zamanda hələ burada fikir səsləndi. Beynəlxalq qurumlar da Ermənistanın bu həyatsız davranış, Rəman bəy üzr istəyirəm, başqa ifadə tapa bilmirəm, bu həyatsız davranışına sanki bir seyirçi mövqe tutulur. Necə 28 il ərzində olan bu işğalçılıq siyasətinə göz yumurdular. İndi də Ermənistanın baxın bu danışıqlar prosesindən çıxmasına hələ bir ciddi mən reaksiya görməmişəm. Yəni böyük dövlətlərdən, böyük təşkilatlardan ki, ay Paşinyan, sən dünənə qədər Şarl Mişelin yanında deyirdin ki, sülh müqaviləsi imzalanmaq, sərhədlərin müəyyənləşməsi. Nə baş verdi ki, sən birdən-birə separatçılara təbrik edirsən və deyirsən onlara dəstək olacaq.